Hamıya salam. İctimai televiziyaya baxırsınız. Crystal Hall'dan yayımda əla çevrilişidir. Əsas tərəfdaşımız Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Məktəblər üçün ölkənin əsas bilik yarışması Əlaçıda bugün növbəti seçim oyunudur. Bu verilişin qalibini super finalda çempion adı uğrunda mübarizə gözləyir. Çempiona xüsusi hədiyəni Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təqdim edəcək. Mövsüm boyu bizə ev sahibliyi etmiş Dəniz Kənarı Bulvar İdarəsinin ərazisində yerləşən Crystal Hall'un əməkdaşlarına da təşəkkür edirik. Gəlin, bugünkü seçim oyununa qatılan məktəblilərlə tanış olaq. Tovuzdan Fuad İsmailov. Mən Tovuz rayonu Nəsrəddin Tuysadına məktəb, liseyin 10-cu sinif şagirdiyəm. Buradan üzərimdə əmək olanlar, olan müəllimlərimə, dostlarıma, məni dəstəkləyənlərə özlərinə təşəkkürümü bildirirəm. Şəmkirdən Fidan Cəfərova. Salam, mən Şəmkir Şəhər Kimya-Biologiya Təmali Respublika Liseyinin 10-cu sinif şagirdiyəm. Hər zaman asitə vaxtlarımda əlaçı verilişini izləyərdim. İndi isə özümün burada olmağı mənim üçün çox mühtəşəm bir hissdir. Həmçinin burada olmaq, dediyim kimi, mənim üçün çox böyük və maraqlı bir təcrübədir. Qalib olmaq əsas məqsədim olsa da, burada hər kəsə bilikdə maraqlı oyun aparmağın da çox önəmli olduğunu düşünürəm. Başda valideynlərim olmaqla məktəbimə, sinif yoldaşlarıma, müəllimlərimə və dostlarım Ayşə, Nurcan və Aysuna təşəkkürlərimi bildirirəm. Mən də hamıya salam göndərirəm. Çox sağ olun. Biləsuvardan Günəş Mirili. Hər kəsi salamlayıram. Mən Biləsuvar rayon Ələfsə Deynunlayev adına 4 saat Tomorta Məktəbin 10-cu sinif şagirdiyəm. Müəllimlərimə, sinif yoldaşlarımı və ailəmi salamlayıram və məni dəstəklədiklərinə görə onlara təşəkkür edirəm. İsmailıdan Züleyxa Orucəliyeva. Salam, mən İsmailı rayon Aqil Məmmədov adına Diyallı kənd Tomorta Məktəbinin 10-cu sinif şagirdiyəm. Buradan bütün müəllimlərimə, ailəmə və dostlarıma təşəkkürlərimi və salamlarımı göndərəm. Hər kəsə uğurlar. Ağcabədidən Turqut Abbasov. Salam, mən bu yarışda Ağcabədi rayonu Məmməd Ağan adına 11 saylı tam orta məktəbi təmsil edirəm. Buradan məktəbimizin bütün müəllim və şagird kollektivinə salamlarımı göndərirəm. Ümid edirəm, maraqlı oyun olacaq. Rəqiblərimə bol şans. Bərdədən Tağı Mustafayev. Salam, mən Bərdə şəhəri 3 saylı tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Buradan mən izləyən bütün yaxınlarıma, məktəb kollektivinə və müəllimlərimə salamlarımı göndərirəm. Qubadan Roza Paşayeva. Salam, mən Quba Fizika Riyaziyyat İnformatika Təmayülü Liseyin 10-cu sinif şagirdi. Valideynlərimə, müəllimlərimə və qohumlarıma təşəkkürümü bildirirəm. Ümid edirəm ki, maraqlı bir oyun keçəcək. Tərtərdən Nilufər Zeynalzadə. Salam, mən Tərtər şəhər Sabir Paşayev adına Muhlu kənd tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Bundan əvvəl 5-ci uşaq forumunda iştirak etmişəm. Həmçinin Əziz Uşaq Sən Azlasan İşan müsabiqəsinin 3-cü yer qaliblərindən biriyəm. 3-cü ixtisas qrupu üzrə hazırlaşıram. Buradan məni dəstəkləyən hər kəsə öz salamlarımı göndərirəm. Hər kəsə uğurlar. Qəbələdən Xəlil Ağayev. Mən Qəbələ rayonu Orkan kənd tam orta məktəbinin şagirdiyəm. Mənim bura gəlməkdə əsas məqsədim ikinci dəfə olaraq əlaçı diplomunu Qəbələ rayonu Orkan kənd tam orta məktəbinə aparmaqdır. Mən buradan
Məktəbimizin müəllim kollektivinə, sinif yoldaşlarıma, dostlarıma, mənim üçün əziyyəti olan hər kəsə təşəkkürlərimi bildirirəm. Hamıya uğurlar olsun. Bakıdan Sona Nəbizadə. Salam, mən Bakı şəhəri Kimya-Biyoloji təməlli Respublika Liseyinin 10-cu sinif şagirdiyəm. Əlatıda iştirak etmək həmişə mənim və nənəmin ən böyük arzularından biri olub. Təəssüf ki, artıq nənəm həyatda yoxdur. Amma mən bugün hər ikimizin arzusunu reallaşdırıram. Buradan bütün müəllimimizin, başda sinif yoldaşlarım olmaqda, liseyimizin müəllim və şagird kollektivinə salamlarımı göndərirəm. Hər kəsə uğurlar arzulayıram. Allah nənənizə rəhmət eləsin. Çox sağ olun. Sumqayıtdan Xaliq Salmanov. Salam, mən Xaliq Salmanov, Qubatlı rayon Çingiz Quliyev adına Çardaqlı kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Fürsətdən istifadə edərək buradan qohumlarıma, dostlarıma, sinif yoldaşlarıma, müəllimlərimə və ən əsasda başda alim olmaqla üstümdə əziyyəti olan hər kəsə özlərinə minnətdarlıq hissimi və salamlarımı göndərirəm. Və Qazaxdan Məlahət Gülməmmədli. Mən Qazax rayon Araz Əmilovada Daş Sağlı kənd 1 saat tam orta məktəbi təmsil edirəm. Burada iştirak olmanın səbəbkar olan hər kəsə xüsusi təşəkkürlərimi və salamlarımı çatdırıram. İnşallah əlaçı gələcək təhsil həyatında xüsusi stimul olar. Alqışladığımız əlaçılardan yalnız biri birazdan bizdən bax bu diplomla ayrılacaq. Dostlar, qaydalarla tanış olun. Bizi 3 raund gözləyir. Və sizdən yalnız bir nəfər oyunun qalibi olacaq. Birinci raundda 4 cavab versiyası olan 12 sual eşidəcəksiniz. Hər suala cavab vermək üçün 5 saniyəniz olacaq. Hər doğru cavaba görə 1 bal qazanacaqsınız. 12 sualdan sonra ən yaxşı nəticə göstərmiş 6 iştirakçı mübarizəni 2-ci raundda davam etdirəcək. İlk sual səslənir. Özünüz də bilirsiniz hansı sual olacaq. Dostlar, əlaçılar, bugünkü oyuna hazırsınız? Bəli! Əla, başlayaq. Uğurlar sizə. Birinci raundun ilk sualı səslənir. Bostanda var bir arvad, paltar geyib qat-baqat. Tapmacasının cavabı nədir? Kartof, kələm, pomidor, çuğundur. Bostanda var bir arvad paltar giyib qat-baqat tapmacasının cavabı nədir? Vaxt bitdi. Düzgün cavab. Kələm və 12 nəfərin hamısı düzgün cavabı tapdı. Növbəti sual səslənir. Şəkildə hansı tarixi şəxs təsvir olunub? Jean-Paul Marat, Montesquieu, Napoleon, Robespierre. Şəkildə hansı tarixi şəxs təsvir olunub? Vaxt bitdi, düzgün cavab. Napoleon və 11 nəfər bu tarixi şəxsi tanıdı. Növbəti sual səslənir. Qeyd olunanlardan hansı leksikologiyada öyrənilmir? İsim, sinonimlər, leksik məna yoxsa köhnəlmiş sözlər? Qeyd olunanlardan hansı leksikologiyada öyrənilmir? Vaxt bitdi, düzgün cavab. İsim və 11 nəfəri biz alqışlayırıq. Sual səslənir. Hansı quş qədim Yunanıstanda müdriklik rəmzi hesab olunurdu? Sərçə, kəklik, bayquş yoxsa sığırçın? Hansı quş qədim Yunanıstanda müdriklik rəmzi hesab olunurdu? Vaxt bitdi. Düzgün cavab. Bayquş və 11 nəfəri biz ürəkdən alqışlayırıq.
Xaliq Salmanov, hoş gəlmisiniz Əlaçıya. Hoş gördük. Söhbət eləyək biraz sizinlə. Buyurun. Siz düzgün cavabı verdiniz. Dəqiq bilirdiniz hə bunu? Bəli. Həmişə eşitmişik, bilmişik ki, bəs bayquşlar belə müdrik quş hesab olunur. Elə ictimai televiziyanın efirində yayımlanan nə harada, nə zaman intellektual yarışmanın neçə illərdir ki bu yarışma var və çox sevilir tamaşaçılar tərəfindən. Məhz onun bir rəmzi olaraq da, görüntülü olaraq da elə həmin o quşdur, bayquşdur. Çünki müdrik, ağıllı, bilikli bir quş hesab olunur. Nə yaxşı ki, belə verilişlər var Azərbaycan televiziyasında. İctimai televiziyada. Onlardan biri Əlaçıdır. Davam edirik. Çox sağ olun. Təşəkkür edirəm müsahibə üçün Xaliq. Davam edirik dostlar və növbəti sual səslənir. %75 81 olan ədəd hansıdır? 100 108 90 99 75% 81 olan ədəd hansıdır? Vaxt bitdi. Düzgün cavab. 108 və 8 nəfəri biz alqışlayırıq. Dostlar, 6-cı sual səslənir. Ən dayaz okean hansıdır? Şimal buzlu okeanı, Hind okeanı, Atlantik okeanı, yoxsa Sakit okeanı? Ən dayaz okean hansıdır? Vaxt bitdi. Düzgün cavab. Şimal buzlu okeanı və 7 nəfər coğrafiya sevənlər buradadır, Əlaçıda. Oyunumuzun qaydalarına əsasən, 6 sualdan sonra diqqət oyunçu cədvəlinə. 3 nəfəri biz ürəkdən alqışlayırıq, çünki 6 sualın hamısına doğru cavab veriblər. Tağı Mustafayevdir. Alqışlayırıq biz tağını. Roza Paşayevadır. Və Nilufər Zeynalzadə. Davam edirik. Növbəti sual səslənir. Birləşmiş Millətlər Təşkilatı neçənci ildə yaradılıb? 1960, 1955, 1950, 1945. Birləşmiş Millətlər Təşkilatı neçənci ildə yaradılıb? Vaxt bitdi. Düzgün cavab. 1945, məhz 2-ci Dünya müharibəsindən sonra və beləliklə 2 nəfər tarixi çox yaxşı bilir. Növbəti sual səslənir. Neytron və protonlar nədən təşkil olunub? Molekuldan, elektrondan, kvarkdan, yoxsa iondan? Neytron və protonlar nədən təşkil olunub? Vaxt bitdi. Düzgün cavab. Kvark və 7 nəfər fərqləndi bu dəfə. Sual səslənir. Gövşəyən cüt dırnaqlı heyvanların mədəsi neçə kameralıdır? 1, 2, 3, yoxsa 4? Gövşəyən cüt dırnaqlı heyvanların mədəsi neçə kameralıdır? Vaxt bitdi. Düzgün cavab. 4 və 12 nəfərin hamısı bu dəfə cavablandırdı. Sual. Diqqət oyuncu cədvəlinə görə vəziyyət dəyişdi, yoxsa yox? Aha, deməli biz işte burada oyunumuzu bitirsəydik, yəni birinci raundu. Dəqiq bəlli olardı 6 nəfər kimlər keçir ikinci raunda. Amma bizim hələ 3 sualımız olacaq. Hələlik isə mən Nilufər Zeynalzadənin adını çəkmək istəyirəm. Nilufər 9 sualın hamısına doğru cavab verdi. 8 xalı olan Tağı Mustafayevi biz alqışlayırıq.
Eyniliklə Roza Paşayevanı da həmçinin. Və digər 3 nəfər 7 sualı cavablandıra bildi. Fuad İsmailov, Günəş Mirili və Züleyxa Orucəliyeva. 10-cu sual səslənir. Şəkildə hansı qəhrəman təsvir olunub? Qaçaq Nəbi, Babək, Cavanşir, Köroğlu. Şəkildə hansı qəhrəman təsvir olunub? Vaxt bitdi. Düzgün cavab. Köroğlu və 12 nəfərin hamısı düzgün cavabı verdi. Davam edirik. Sual səslənir. Bir mol alüminium xloriddə neçə mol atom var? 1, 2, 3, 4. 1 mol alüminium xloriddə neçə mol atom var? Vaxt bitdi. Düzgün cavab. 4 və 9 nəfər bu dəfə alqışları eşidir öz ünvanına. Birinci raundun sonuncu sualı səslənir. 1866-cı ildə Azərbaycanda hansı islahat keçirilmişdi? Şəhər, bələdiyyə, məhkəmə, torpaq. 1866-cı ildə Azərbaycanda hansı islahat keçirilmişdi? Vaxt bitdi, düzgün cavab. Məhkəmə və 7 nəfər yada saldı həmin vaxtı tarixi hadisəni. Beləliklə, dostlar, 12 sualın hamısı səsləndi. Diqqət oyuncu cədvəlinə, həyəcanlı anlar. Görək, ikinci raunda kimlər keçir, hansı əlaçılar? 4 nəfərin adları bəllidir, alqışlayırıq bu 4 nəfəri biz. 4 nəfərdən 3-ü 11 sualın hamısına cavab verə bildi, yalnız bir suala cavab verə bilməyiblər. Tağı Mustafayevdir, alqışlayırıq biz tağını. Roza Paşayevanı və Nilufər Zeynalzadəni və bu 3 nəfərə qoşulan Günəş Mirilidir. O da 10 suala doğru cavab verə bildi. Lakin bizə ikinci raund üçün daha 2 nəfər lazımdır. Çünki 6 iştirakçı keçməlidir ikinci raunda. Ona görə biz indi 5 nəfər arasında tie-break keçirəcəyik. 5 nəfərin hamısı 9 suala doğru cavab verə bilib. Fuad İsmailov iştirak eləyəcək tie-break-də. Alqışlayaq ki, belə o da daha özünə inamlı olsun. Züleyxa Orucəliyeva iştirak eləyəcək. Xəlil Ağayev cəld olmağa çalışacaq. Xaliq Salmanov həmçinin. Və Məlahət Gülməmmədli. İndi isə sizin tapşırığınız ekranda göstəriləcək və sizdən biz cəldlik tələb edirik. Söz və hərf sayı. Hər sözdə neçə hərf var? Gəlin, baxaq görək, düzgün ardıcılıq necə olmalıydı? Tut sözündə 3 hərf var, almada 4, armudda 5, digər meyvə olan gəvalıda isə 6 hərf var. Və beləliklə, ən cəld tərpənən və digər 4 yoldaşına, həmçinin rəqibinə qoşulan növbəti əlaçımız, yəni 5-ci iştirakçı kimdir? Sumqayıtdan Xaliq Salmanov. Təbrik edirəm sizi, Xaliq. Və 6-cı iştirakçı? Qazaxdan Məlahət Gülməmmədli. Təbrik edirəm. Məlahət, sizi də. Digər 6 iştirakçılı isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Təəssüf edirəm mən. Fuad İsmailov. Çox sağ olun, gəldiniz, iştirak elədiniz. Təşəkkürlər. Züleyxa Orucəliyev, alqışlayırıq sizi, Züleyxa. İsmailıya salamlar. Xəlil Ağayevı biz alqışlayırıq ürəkdən.
Sonra Nəbizadəni biz alqışlayırıq. Sonra çox sağ olun ki, gəldiniz, iştirak elədiniz. Əsas odur ki, nənənizin istəyini həyata keçirdiniz. Yəni bu studiyada oldunuz, bu çəkilişdə iştirak elədiniz. Turqut Abbasovu biz alqışlayırıq ürəkdən. Və Fidan Cəfərovanı da həmçinin Şəmkirə də buradan salamlar. Bütün işlərinizdə sizə uğurlar, əziz dostlar. Digər 6 iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra ikinci raundda görüşəcəyik. Əlaçı verilişinin ikinci raundunda xoş gördük, hörmətli tamaşaçılar. İlk raunddan sonra təəssüratlarınızı Əlaçı Facebook səhifəsində gözləyirəm. Hələlik isə bu raunda qədər yüksələn məktəblilərinin adlarını çəkmək istərdim bir daha. Xaliq Salmanov, Məlahət Gülməmmədli, Tağı Mustafayev, Roza Paşayeva, Nilufər Zeynalzadə, və Günəş Mirili. 6 iştirakçının hər biri kim özüdə yarışacaq. Seçimi birinci kimin edəcəyini isə xüsusi oyunumuz müəyyən edəcək. Şifrəni qırmalısınız dostlar. Sizdən cəldlik tələb olunur ki, mövzu seçimində də daha şanslı olasınız. Beləliklə, diqqət ekrana. 4 hərfdən ibarət olan söz və bu söz pul vahididir. Vaxt getdi. Gəlin görək, bu hansı pul vahididir, hansı sözdür 4 hərfdən ibarət olan? Tapşırıqda qeyd olunan söz lirə sözü idi və hamıdan cəld tərpənən əlaçımız kimdir? Yəni, mövzu seçimində kim daha şanslı olacaq? Beləliklə, birinci iştirakçı Tağı Mustafayev. İkinci iştirakçı Xaliq Salmanov. Üçüncü iştirakçı Məlahət Gülməmmədli. Dördüncü iştirakçı Roza Paşayeva. Beşinci iştirakçı Nilufər Zeynalzadə. Və mövzunu cəmi bir dəfə kim seçəcək? Günəş Mirili. İkinci raundun 12 mövzusu. Gəlin tanış olaq. Azərbaycan dili, kimya, ümumi bilik, riyaziyyat, idman, biologiya, coğrafiya, kino, hərbi mövzu, tarix, fizika, astronomiya. Və biz başlayırıq Tağı Mustafayevdən. Xoş gəlmişsiniz, Tağı. Xoş gördük. Kiminə gəlmişsiniz? Bim oğlu ilə. Bibinizin oğlu? Bə. Hə, lap yaxşı, xoş gəlib. Alqışlayırıq. Adı nədir? Məhəmməd. Məhəmməd? Bə. Xoş gəlmişsiniz, Məhəmməd. Baxmaq istəyirəm ki, neçə yaşı var ki, burdan görüm onu, neçə yaşı var, nə ilə məşğuldur deyə bilərsiniz, biraz danışa bilərsiniz. Niyə məhz o gəlib sizinlə? 25 yaşı var və mənim valideynlərim Bərdədə olduğu üçün Bimbolə gəldim. Xoş gəlibdir. Mövzunu seçək. Riyaziyyat. Riyaziyyatı seçdiniz. Uğurlar sizə, 45 saniyəniz var. On 7 göyərçinin neçə qanadı var? 34. Düzdür. Ən böyük bir rəqəmli cüdədə hansıdır? 8. Düzdür. 0.5 saat neçə dəqiqədir? 30. Düzdür. 98 dərəcəli... Düzdür. 14-ün kvadratı neçədir? 156. Xeyr, 196. 51-in əksi neçədir? Mənfi 51. Düzdür. İlk bərabərdə sinus x funksiyasının... Xeyr, sinusoid. 28-in 0-dan 125 hissəsi tək ədəddir, yoxsa üçün? Tək. Düzdür. 70-dən böyük ən kiçik sadə ədəd hansıdır? 71. Düzdür. 10 ədədə 50-nin neçə faizidir? 20. Düzdür. 3 bucağın neçə tənbəl öyrəni var? 3. Düzdür. Dairənin radiusunu 4 dəfə artırsan, sayısı 8 dəfə düzdür. 293 dərəcəli bucaq neçənci ürünə aiddir? 4-cü. Düzdür. 3 bucaqlı piramidanın neçə özü var? 3. Xeyr, 4. Silindrin neçə simetri oxu var? 1. Düzdür.
sizin 12 doğru cevabınız oldu. Devam edirik Xaliq Salmanovla. Hoş gelmişsiniz Xaliq. Hoş gördük. Siz kimle gelmişsiniz? Əmim, atam, dostumla. Ay maşallah. Neçə nəfər gəldi? Ailənizdə ailə üzvləri, qohumlardan, yaxın qohumlardan müəllim var? Bəli, anam, əmim, bir çox bibim. Əminiz burdadır, həmin əminiz müəllimdir. Bəli, bəli. Hansı fən üzrə? 33 il məktəb direktoru, direktor kimi fəaliyyət göstərmişdi. 22-dən çox kitabı var, yəni hətta belə deyim ki, əməkdar müəllimdir, Türk Dostluq Ordeninin sahibidir. Adı nədir? Çingiz Salmanov. Çingiz Salmanov, Çingiz müəllim, xoş gəlmisiniz, biz sizi alqışlayırıq. Görürük sizi burdan, xoş gəlmisiniz. Bəs siz kim olacaqsınız, siz də müəllim olacaqsınız, yoxsa başqa peşə seçəcəksiniz? Mənim fikrim iqtisadiyyat yönündədir. İqtisadiyyat sizi maraqlandırır. Bəli. Yaxşı iqtisadiyyatçılar bizə lazımdır, hər zaman Azərbaycan ölkəmizə. Xaliq, hansı mövzunu seçəcəksiniz? Yəqin ki, Azərbaycan dili olar. Azərbaycan dilini seçdiniz, 45 saniyəniz var. Uğurlar. Anamın sözü ismi hansı alındadır? Adlıq. Düzdür. Hökmdar sözü neçə hecaldır? İçim. Düzdür. Bitmiş fikir ifadə edən sintaktik vasitə nədir? Cümlə. Düzdür. Belə insanlar cümləsində hansı nitq hissəsi işlənməyib, əvəzə yüz sözə? Zərf. Düzdür. Nitq hissələrindən bəhs edən bölmə hansıdır? Morfologiya. Düzdür. Şikayət sözündə işlənmiş qalın saat hansıdır? A. Düzdür. Xüsusi isimlər necə yazılır? Böyük hərflə. Düzdür. Ammoniferozoloji birləşmə hansıdır? Can vermək yoxsa qələm vermək? Can vermək. Düzdür. Mürəkkəb cümlə tiplərindən hansı üslubda daha çox pas, pas, pas. Elmi üslubda. Gün çıxdı cümləsində feil hansı qrammatik məna növündədir? Pas. Məlum növ. Söz yazıcı şəkilçilərin digər adı leksik. Nədir? Leksik. Düzdür. Almanya sözündə şəkilçinin tərəfi sözü fərqlənir yoxsa fərqlənmir, söz kökü? Fərqlənmir. Xeyr sözü kökü. Bütünlük ismi hansı nitq hissəsindən yaranıb? Bütün. İsim. Xeyr əvəzlikdən. Güləf feilini əmr şəklindən başqa hansı şəkildə düşünmək olar? Xəbər şəklində. Xeyr, arzu. Sizin 9 doğru cavabınız oldu. Növbəti iştirakçımız Məlahət Gülməmmədlidir. Xoş gəlmisiniz Məlahət. Çox sağ olun. Qazaxdan gəlmisiniz, eləmi? Kimlə gəlmisiniz? Atamla. Xoş gəlib atanız, salamlayırıq onu. Nə ilə fərqlənir sizin kəndiniz? Kəndinizin adını yadıma salın, zəhmət olsun. Daş Salahlı. Daş Salahlı, ha, məşhur kəndlərdəndir. Və nə ilə fərqlənir, bizə danışın bax. Bir damcılı bulağı var, turistlik yerlərdən biri. Bir də bizim kəndimizdə böyük bentonis gil yatağı var. Fərqi bundandır. Və insanları. Hə. Və əlaçıları. Hə? Sizin kimi əlaçılar. Hansı mövzunu seçəcəksiniz? Biologiya. Biologiyanı seçdiniz. Sizə uğurlar. 45 saniyəniz var. Zəhərli ilanların neçə zəhər dişi olur? 2. Düzdür. Az miqdarda olan ultrabənövşəyi şüalar insanda hansı vitamin əmələ gəlməsini düzdür. Canlıların təsnifatında ən kiçik vahid nədir? Düzdür. Şam ağacı işıq sevəndir, yoxsa kölgə sevən? İşıq sevən. Düzdür. Hüceyrənin iki bölünməsi arasındakı mərhələ necə adlanır? İnterfaza. Düzdür. Balıqların infrazat orqanı nədir? Börək. Düzdür. Xlamidomana da nəyin vasitəsilə hərəkət edir? Qamçı. Düzdür. Rəngi dəyişə bilən malik sədəf iblisidir, yoxsa kalmar? Kalmar. Düzdür. Quşlarda mürəkkəb hərəkətlər hansı baş beyin şöbəsidir var onun? Beyincik. Düzdür. İnsanda döş boşluğu ilə qarın boşluğunu ayıran orqan hansıdır? Diyafragma. Düzdür. Gül qurbağasının çiyin qurşağında tək sümüyü hansıdır? Qarğa. Xeyr döş sümüyü. Çiçək çıplaq toxumlu bitkilərə aiddir, yoxsa örtülü toxumlu, bitkiləri? Düzdür. Hansı ailəmə aid olan canlılar hüceyrələrində? Prokaryotlar, bakteriyalar. Düzdür. Depressiya meyilli, mənfi emosiyalar. Melanxolik. Düzdür. 13 doğru cavabımız oldu. Roza Paşayevanı salamlayıram və sizdən alqışları xahiş edirəm onun ünvanına. Xoş gəlmisiniz. Xoş gördüm. Kimlə gəlmisiniz Roza? Bacımla, bibim oğlu ilə. Xoş gəliblər, onları da salamlayırıq. İndi isə mövzunu seçək. Ümumi bilik. Ümumi biliyi seçdiniz, 45 saniyəniz var, uğurlar sizə. Həftədə neçə gün var? 7. Düzdür. Trikolor neçə rəngdən ibarət bayrağıdır? 3. Düzdür. Pritzker mükafatını həkimlərə yoxsa memarlara verilir? Həkimlərə. Xeyr, memarlara. Yunan əlifbasının üçüncü hərfi hansıdır? Qamma. Düzdür. Hansı kimyəvi element Fransanın şərəfinə adlandırılır? Fransium.
düzdür. Kral Arturun yaşadığı qala Kamelot adlanır yoxsa Merlin düzdür. Kenguru yoxsa pələng balasını kenguru saxlayır düzdür. Bakı şəhəri hansı yarımada yerləşir? Abşeron düzdür. Arindologiya quşlarının yoxsa balıqların təhlükəli balıqların olur? Xeyr, quşların. Vətəndaş müharibəsində kimi hansı tikili Amerika Birləşmiş Ştatlarında ən böyük tikilidir? Ağ ev. Karidada qılıncla öküzə ölümcül zərbə vuran toreador necə adlanır? Matador. Madonna Benua və Madonna Litta rəsm əsərlərinin müəllifi Leonardo da Vinci Leonardo da Vinci düzdür. Hansı Cənubi Amerika dövlətinin paytaxtı ölkənin adından bir hərflə fərqlənir? Nigeriya. Xeyr, Braziliya. Ölkənin adı Braziliya, paytaxtın adı Braziliya. Yəni cəmi bir hərf yoxdur. Beləliklə sizin 8 doğru cavabınız oldu. Nilufər Zeynalzadə, xoş gəlmisiniz. Xoş gördük. Necəsiz? Yaxşısınız, necəsiz? Sağ olun, mən də yaxşıyam. Əlaçıya qatılmaq istəyirdiniz? Bəli. Baxırdınız? Bəli. Bizim qaliblərdən ən çox kim yadda qalıbdır? Bax, indiyənə kimi. Kim maraqlandırıb sizi? Ən çox hamısı bir-birindən dəyərlidir. Aha. Bunu burada seçə bilmərəm. Ha, diplomat olacaqsınız? Bəli. Hə? Bəli. Ah, necə də tapdım. İndidən hazırsınız, ha, yeri gəlmişəm. Yani. Nilufər, mövzunu seçirik. Tarix. Tarixi seçdiniz. Sizə uğurlar. Başlayırıq. Hansı şəhərimiz 2020-ci il 8 noyabrda erməni işğalçılarına azad edildi? Düzdür. Sonun islahatları hansı dövlətə keçirilmişdi? Düzdür. Qədim çinlilər hansı yazı növündən istifadə etmişdilər? Düzdür. Qədim spartalılarda qoşun düzülüşü falan falanga. Düzdür. Eramızdan əvvəl 2-ci minillikdə Misir paytaxtı hansı düzdür? Finikiyalıların ən başlıca şəhəri hansı idi? Düzdür. İlk dəfə sultan titulunu qəbul etmiş Osmanlı birinci Murad kim idi? Düzdür. 1302-ci ildə Fransada, Fransada düzdür. Ərəb xilafətinə ayrılan ilk ərazi hansı idi? Kordova vilayəti. Düzdür. İki cəlası ilk dəfə birləşdirilən dövlət Akkad hansı idi? Düzdür. 532-ci ildə Yunanistan hansıdır? Xeyr, Bizans. Konstantin yoxsa Aleksandr Romada Xristianlığı rəsmidir? Düzdür. 661-750-ci illərdə Ərəb xilafətinə hansı sahib idarə etmişdir? Düzdür. 1998-ci ildə Azərbaycanda hansı məhkəmə yaradıldı? Konstitusiya. Düzdür. Eramızdan əvvəl 327-ci ildə Hindistan hansı hökmdarın hücumuna məruz qalmışdır? Maşidan İskəndər. Düzdür. Sizin 14 doğru cavabınız oldu. Günəş, Mirili, xoş gəlmisiniz. Əlaçıya. Xoş gəldik. Kimlə gəlmisiniz? Babamla. Babanız burdadır, xoş gəlib. Adı nədir babanızın? Adil. Adil müəllim, xoş gəlmisiniz. Nəvənizi gətirmisiniz. Deyirəm, adı necə seçiblərsə, doğrudan da sizə elə yaraşır. Həqiqətən də həm sarışınsınız, həm də ümumiyyətlə günəş saçırsınız hər tərəfə. Çox sağ olun. Xasiyyətiniz də belədir? Bəli. 100%. Hamı ilə yola gedirsiniz? Bəli. Günəş. Hansı mövzunu seçirsiniz? Fizika. Fizikanı seçdiniz, sizə uğurlar. Ədədi qiyməti ilə başqa istiqaməti ilə verilən kəmiyyət necə adlanır? Pas. Vektorial kəmiyyət. Hansı cihaz ayrı-ayrı atom və molekulları görməyə imkan verir? Mikroskop. Düzdür. Cərəyanın yaranmasına naqilin göstərdiyi əks təsir necə adlanır? Pas. Müqavimət. Beta çevrilmə zamanı müvərinin yük ədədi bir vahid artar yoxsa azalar? Artar. Düzdür. Dövrətmə periodunu təyin etmək üçün hansı cihazdan istifadə etmək olar? Pas. Saniyə ölçənlər. Maqnit sahəsində yüklü zərrəcinin sürətini artırsa fırlanma periodu necə dəyişər? Artar. Xeyr, dəyişməz. Naqillərin ardıcı birləşməsində hansı kəmiyyət sabit qalır? Elektronlar. Xeyr, cərəyan şiddəti. Linzanın fokus məsafəsini 2 dəfə artırsaq optik qüvvəsi 2 dəfə artar yoxsa azalar? Artar. Xeyr, 2 dəfə azalar. Dövrədə cərəyanın olmasını müəyyən edən həssas cihaz hansıdır? Pas. Qalvanometr. Öz mayəsi ilə dinamik tarazlıqda olan buxar necə adlanır? Pas. Doymuş buxar. Sizin 2 doğru cavabınız oldu. Dostlar, 6 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Ən yaxşı nəticə Nilufərdədir. Nilufər 14 suala düzgün cavab verə bildi. 13 sualı cavablandıran Məlahətdə liderlər siyasındadır. Və Tağı da həmçinin 12 doğru cavabla bax bu siyahıdadır. Özünə yer tutdu. Amma hər şey dəyişə bilər. Çünki daha 6 mövzumuz var. Elə sizlə davam edirik. Tağı, növbəti mövzunu seçin zəhmət olmasa. Kimya. Kimyanı seçdiniz. Sizə uğurlar. Biz başlayırıq. Qələbələrin tərkibində oksigen neçə valentli olur? 2. Düzdür. Kalium yodida xlorda təsir etdikdə hansı bəsli maddə alınır? Düzdür. Alkanların 5-ci nümayəndəsi hansı aqreqat aldadır? Maye. Düzdür. Hansı metal suyu ilə daha sürətlə reaksiyaya gedirsin? Düzdür. Metanda neçə neytron var?
4. Xeyr, 6. Neftin içəncə emalı zamanı karbohidrogenləri düzdüm. Doymuş məhlulla su əlavə etdikdə məhlulun düzdüm. Hansı su şoranın 1 molunda 2 mol azot yerləşir? Ammonium şorası yoxsa natrium şorası? Ammonium şorası. Düzdüm. Berilin floridinin molekulunda kimyəvi rabitənin hansı növü mövcuddur? Pas. İon. Fosforun hansı allotropik şəkil dəyişməsi yarım keçirici kimi tətbiq olunur? Xeyr, qara fosfor. Mis kuparosunun tərkibində hansı turşunun qalığı var? Karbonat. Xeyr, sulfat turşusunun. İnsan orqanizmində qlukozanın oksidləşməsi zamanı istifadə edilir. Xeyr, ayrılır. Dəmirin amfoter oksidinin 1 molunda hansı atomun sayı daha çoxdur? Oksigen. Düzdür. Bu dəfə 8 doğru cavabınız oldu. Ümumilikdə 20 xalınız var. Xaliklə davam edirik. İndi Xalik mövzunu seçəcək. Coğrafiya. Coğrafiyanı seçdiniz. Uğurlar. Hansı materik tamamilə şərq yarım kürəsində yerləşir? Avstraliya. Düzdür. Şimal qütbündə yerləşən okean hansıdır? Şimal buzlu. Düzdür. Yer səthinə birbaşa çatan günəş şüaları nədir? Düz radiasiya. Düzdür. Bengil cərəyanı şimala yoxdur. Şimala. Düzdür. Sarı su gölü hansı düzdə yerləşir? Kür düzü. Xeyr, Mil düzündə. Naxçıvanda yerləşən ən böyük su anbarı hansıdır? Pas. Ara su anbarı. Qızıl ağac qoruğu hansı tektonik zonaya aiddir? Böyük Qafqazın qalxması. Xeyr, Kür tektonik zonasına. Qotar tuneli İsveçrədə yoxdur. İsveçrə. Vulkanik yaylı respublikamızda hansıdır? Qarabağ vulkanik yaylı. Kiçik Qafqaz. Kiçik Qafqaz. Pangeyanın parçalanması hansı erada baş vermişdi? Cizera, pas. Xeyr, paleozoyda. Havadakı su buxarının qramlarının miqdarına nə deyilir? Nisbi. Xeyr, mütləq rütubətlik. Amazon ortalığında fiziki yoxsa kimyəvi aşama düşür? Fiziki. Xeyr, kimyəvi. Ən hündür qabarma dalğası hansı ölkə ərazisində əmələ gəlir? Yaponiya. Xeyr, Kanada. 5 doğru cavabınız oldu. Ümumilikdə 14 xalınız var. Məla həyat hansı mövzunu seçəcəyik bu dəfə? Hərbi mövzunu seçdiniz. O, nə maraqlı. Maraqlandırır sizi bu mövzu, yoxsa idmana, kinoya, astronomiyaya baxanda nisbətən bu sizə daha yaxındır? Yəni, atam döyüşçü olduğuna görə nisbətən o daha maraqlı gəlir. Atanız hansı müharibədə iştirak edir? İkinci vətən müharibəsində, Laçında olmuşdu. Adı nədir? Adı atanızın? Kamil Gülməmmədov. Kamil Gülməmmədov. Bravo. 44 günlük müharibənin iştirakçısının qızı hal-hazırda burada sıralarımızda və əlaçıda iştirak edir. İstər-istəməz müharibə haqqında danışanda adam tükləri biz-biz olur. İstər-istəməz və Allah bizim şəhidlərimizə rəhmət eləsin. Allah bizim qazilərimizə, bizim əskərlərimizə can sağlığı versin. Rütbədən asılı olmayaraq bütün hərbi işçilərə və həmçinin sizin atanıza da biz təşəkkür edirik. Həm ona görə, həm də ona görə ki, bax, yəni qızını da unutmur və hər zaman düşünür ki, ona təhsil versin. Azərbaycanın qızları, gəncləri həqiqətən də doğrudan da hər zaman həyatın ən lazımı olan yerlərində olmalıdırlar. İstənilən sahədə oğlanlarla bərabər qızlarımız da həmçinin. Məlahət, indi isə İstiqamətlənirik oyuna. Siz hərbi mövzunu seçdiniz. Sizə yaxın olan bir mövzudur. Evdə çox eşitmişsiniz terminləri filan. Başlayırıq. Dörd hərfli zirəhli döyüş vasitəsi hansıdır? Pas. Tank. Muşketlə silahlanmış piyadalara nə deyirdilər? Pas. Muşketör. Qısa yoxsa uzun nizələri məsafədən artırdılar? Qısa. Düzdür. Qızıl alma pilotsuz uçuş aparatını hansı ölkə istehsal edir? Türkiyə. Düzdür. Barbarossa əməliyyatının ikinci dünya müharibəsi üçün nəzərdə tutulmuşdur. İkinci. Düzdür. Koronada top yoxsa qılınç növüdür? Qılınç. Xeyr, top. K-52 alligator adlı hərbi texnika hansıdır? Pas. Helikopter. Neftun gəmi əleyhinə raket hansı ölkənin istehsalıdır? Amerika. Xeyr, Ukrayna. Revolver tapanca yoxsa tüfəng növüdür? Tüfəng. Xeyr, tapanca. Amerika Birləşmiş Ştatlarında vətəndaş müharibəsi necənci əsrdə baş vermişdir? 19-cu. İvli və ya ivsiz uzun dəlikli metal boru necə adlanır? Pas. Lülə. Təbrizin soyuq yoxsa odlu silahdır? Odlu. Xeyr, soyuq. 3 doğru cavabınız oldu, amma ümumilikdə 16 xalınız var sizin. Elə bax bu anda, gəlin baxaq görək, reyting cədvəlində vəziyyət necədir? Tağı Mustafayev, 20 xalınız var sizin. Ən çox doğru cavab hələ ki siz vermisiniz. Və Məlahət Gülməmmədli də həmçinin 16 suala düzgün cavab verib. Roza, hansı mövzunu seçəcəksiniz? İdman. İdmanı seçdiniz, uğurlar sizə, başlayın. İkinci yer qazanmış idmançı hansı medala tərtib edilir? Gümüş. Düzdür. Miroslav Kloza idmanın hansı növündə məşğulluq qazanır? Box.
Xeyr, futbol. Toboqan kirşədir yoxsa top? Kirşə. Düzdür. Basketbolda cərimə atışı neçə xallı qiymətləndirilir? Xeyr, 1. Şahmat lövhəsində neçə xana var? 64. Düzdür. Pas ötürmədir yoxsa cərimə? Ötürmə. Düzdür. Aleksandr Usik hansı döyüş növündə çıxış edir? Boks. Düzdür. Regbi oyunu hansı ölkədə yaradılıb? Rusiya. Xeyr, İngiltərədə. Jedepom oyunu tenisə yoxsa üzücülüyə bənzədir? Düzdür. Otostu hokey oyununda nəyə zərbə endirirlər? Topa. Düzdür. Qol güləşini başqa cür necə adlandırırlar? Pas. Armlesning. Rafiq suda yoxsa quruda keçirilən idman növüdür? Düzdür. Hansı idman növünün adı ingilis dilindən tərcümədə qar lövhəsi deməkdir? Snowboard. Stend atıcılığında eyni zamanda buraxılmış iki hədəfə nə deyirlər? Pas. Duplet. İdman yarışları hakiminin qərarından yuxarı instansiyaya şikayət necə adlanır? Apellyasiya. Hə? Apellyasiya. Düzdür, bəli. 9 doğru cavabınız oldu. Ümumilikdə 17 xalınız var. Davam edirik Nilufərlə. Nilufər. Bəli. Mövzunu seçirsiniz. Astronomiya. Astronomiyanı seçdiniz. Sizə uğurlar. Başlayırıq. Neil Armstrong hansı göy cisminə ayaq basıb? Ay. Düzdür. Ulduz və qanun sözlərindən əmələ gələn elmasıdır. Pas. Astronomiya. Heliskop nəyi müşahidə edən teleskopdur? Planet. Xeyr, günəşi. Quyruğu olan göy cismi hansıdır? Pas. Kometa. Hansı bürcün ən parlaq ulduzları Kastor və Pollux-dur? Şir. Xeyr, əkizlər. Maria Kirch Alman yoxsa Fransız astronomu olub? Xeyr, Alman. Kosmosda başqa bir obyekt ətrafında müəyyən trayektoriya ilə fırlanan obyekt necə adlanır? Peyk. Düzdür. Astronom və riyazətçi Fətullah Şirvani neçənci əsrdə yaşayıb? 16. Xeyr, 15-ci. Torqvedon astronomik alətdir yoxsa koordinat mərkəzi? Alət. Düzdür. Jüpiter planetinin atmosferinin əsas hissəsini hansı qaz təşkil edir? Helium. Xeyr, hidrogen. Turin rəsədxanası hansı ölkədə yerləşir? Yaponiya. Xeyr, İtaliyada. Beynəlxalq Astronomiya İttifaqı Brüsseldə yoxsa Londonda yaranıb? Düzdür. İşığın vakuumda heç bir qravitasiya təsiri olmadan 1 il ərzində keçdiyi yol necə adlanır? Pas. İşıq ili. Sizin 4 doğru cavabınız oldu. Ümumilikdə 18 xalınız var. Və beləliklə, kino və günəş mirili. Günəş, başlayırıq oyuna. Uğurlar sizə. Film qəhrəmanı Hatiko hansı heyvandır? Pas. İt. Cəbiş müəllim nə bişirməkdən imtina etmişdi? Pas. Sabun. Film qəhrəmanı Frodo Baggins Hobbitdir yoxsa Ork? Hobbit. Düzdür. Dədə Qorxud filmində Qazan xanının həyat yoldaşının adı nə idi? Pas. Burla Xatun. Hansı filmdə Vagif çörək talonlarını itirmişdi? Pas. Şərihli çörək. Azad olunmuş Django filmi rejissor Quentin Tarantino'dur yoxsa George Lucas? George Lucas. Xeyr, Quentin Tarantino. Öygey ana filmində İsmail rolunu kim ifadə edirdi? Pas. Ceyhun Mirzəyev. Spider-Man hansı canlının qabiliyyətlərinə malikdir? Hörümçək. Düzdür. 7 oğul istərəm filmində Gəray bəy rolunu Həsən Ağa Turabov yoxsa Şahmar Rəngdən ifadə edir? Düzdür. Qərb cəbhəsində dəyişiklik yoxdur filmi kimin əsəri əsasında çəkilib? Pas. Erik Maria Remark. Ian Fleming'in məşhur cəsus qəhrəmanı kimdir? Pas. James Bond. 200 yaşlı insan filminin qəhrəmanı robotdur yoxsa zombi? Robot. Düzdür. 4 doğru cavabınız oldu. Ümumilikdə 6 xalınız var. Dostlar, beləliklə 12 mövzudan sonra diqqət oyunçu cədvəlinə. Tağı Mustafayev, təbrik edirəm sizi. Siz 20 xalla artıq finaldasınız. Nilufər Zeynalzadə, təbrik edirəm Nilufər. 18 doğru cavabla siz də finala keçdiniz. Və Roza Paşayeva, 17 xalla. Roza da həmçinin finala 3-cü raunda vəsiqə qazandı. Digər 3 iştirakçı ilə isə təəssüflər olsun ki, sağollaşıram. Məlahət Gülməmmədli, fəxr edirik sizinlə və atanızla. Çox sağ olun, gəldiniz, iştirak elədiniz, sizi tanıdım. Xaliq Salmanov, qəşəng iştirak edirdiniz, aktiv gəncsiz və belə bir əminiz də var həmçinin. Alqışlayırıq həm sizi, həm də əminizi. Və elə günəşə bənzəyən günəş mirili. Təşəkkürlər ki, gəldiniz. Mən də sizi tanıdım. Çox sağ olun, dostlar. Bütün işlərinizdə sizə uğurlar. Digər 3 iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra finalda görüşəcəyik. Əla
Bakı verilişinin finalındayıq. Bugünkü finalın iştirakçıları. Tağı Mustafayev. Nilüfer Zeynalzadə. Və Roza Paşayeva. Onlardan yalnız biri finalda qalib gəlib mövsümün finalına çıxacaq. Finalın sadə qaydaları var. Mən sualları verirəm və kim qarşısındakı düyməni birinci sıxsa, o da cavab hüququnu əldə edəcək. Düzgün cavab xal qazandırır. Səhv cavab versəz, növbəti suala cavab vermək hüququnu itirəcəksiniz, əziz dostlar. 6 xalı ilk qazanan məktəbli qalibdir. Beləliklə başlayırıq. Birinci sual səslənir. Taxıllarda meyvə tipi adətən nədir? Roza? Dən meyvə. Roza? Dən meyvə. Bəli, bu düzgün cavabdır. Dən meyvə. Növbəti sual səslənir. Amonium sulfiddə azot neçə valentlidir? Tağı? 4. Bəli, bu düzgün cavabdır. Davam edirik. Sual səslənir. Faydalı işin vahidi nədir? Tağı? Col. Bəli, bu düzgün cavabdır. Sual səslənir. İki yüzü 10% artırsaq, neçə olar? Roza? 220. Bəli, bu düzgün cavabdır. Nilüfər də istəyirdi cavablandırsın, amma siz daha tez düyməni basa bildiniz. Sual səslənir. Eramızdan əvvəl 12-ci, 11-ci əsrlərdə kasta quruluşu hansı dövlət? Nilüfər? Hindistan. Hindistan dediniz? Bən. Sual oxuyum, amma cavabınızı qəbul etdim. Hindistan dediniz. Eramızdan əvvəl 12-ci, 11-ci əsrlərdə kasta quruluşu hansı dövlətdə mövcud olmuşdu? Bəli, qədim Hindistan. Tamamilə doğru. Təbrik edirəm, sizin də artıq bir xalınız var. Nilüfər, oyun davam eləyir. Sual səslənir. Latın dilində qızıl sözü necə səslənir? Tağı? Aurum. Düzdür, tamamilə doğru. Sual səslənir. Sözün tərkibi nələrdən? Nilüfər? Kök və şəkilçi. Kök və şəkilçi dediniz. Sözün tərkibi nələrdən ibarətdir? Nilüfər ikinci xalını qazanır. Bəli, bu düzgün cavab. Davam edirik. Növbəti sual səslənir. Ağciyərlərlə əlaqəli olan hava kisələri və iki qat tənəffüs Roza, quşlarda. Quşlar dediniz, cavabınızı qəbul etdik. Gəlin görək, sual necə səslənir? Sona kimi dinləyək. Ağciyərlərlə əlaqəli olan hava kisələri və iki qat tənəffüs hansı heyvanlara xasdır? Quşlara! Tamamilə doğru. Növbəti sual səslənir. Xarici təbəqədə 6 elektron olarsa, onlardan ən çox neçəsi S yarım səviyyəsində yerləşər? Roza? İkisi. İkisi? Əminsiz? Düz, ikisi. Bəli, tamamilə doğrudur. Sual səslənir. Qarşılıqlı təsirdə olan yüklərdən birinin yükünü 2 dəfə artırsaq, təsir qüvvəsi neçə dəfə? Tağı? 2 dəfə artar. 2 dəfə artar deriz. Qarşılıqlı təsirdə olan yüklərdən birinin yükünü 2 dəfə artırsaq, təsir qüvvəsi neçə dəfə artar? 2 dəfə artar. Tamamilə doğru. Bizim əsas rəqiblərimiz Tağı ilə Rozadır. Hər birinin 4 xalı var, amma indi ola bilər Nilüfər indi gəlib çatsın onlara. Görək, sual səslənir. Ən kiçik 7-yə bölünən 2 rəqəmli ədəd tağı? 14.
14 dediniz. Ən kiçiyi 7-yə bölünən 2 rəqəmli ədəd hansıdır? Bəli, tamamilə doğrudur, 14. Sual səslənir. Azərbaycanda Sovet rejiminə qarşı ilk üsyan hansı şəhərdə baş verdi? Yılıfər. Gəncə. Gəncədə tamamilə doğrudur. Bəli, Yılıfər. Davam edirik. Sual səslənir. 1997-ci ildə çəkilən Titanik filmində Jack rolunu kim ifa edib? Yılıfər. Leonardo DiCaprio. Bəli, Leonardo DiCaprio. Tamamilə doğrudur. Rosa Kate Winslet idi. Leonardo DiCaprio Jack idi. Və baxmayaraq ki, həmin filmdə xanım baş qəhrəman adı Rosa idi. Amma bu sualın düzgün cavabını verən məhz Nilufər oldu. Alqışlayaq. Nilufəri də, Rosanı da, tağını da. Beləliklə, sual səslənir. Su mühitində yaşayan tısbağalar nə vasitəsilə tənəffüs edir? Tağı. Ağciyər. Ağciyərlər dediniz tağı. Su mühitində yaşayan tısbağalar nə vasitəsilə tənəffüs edir? Bax, bayaq Nilufər də tələsdi, imkan yaratdı Roza və tağı üçün. Tağının da cavabı düz oldu. Düz oldu tağının cavabı. Tağı, mənə gəlir ki, bundan sonra bəs bu canlılara, tısbağalara qarşı daha diqqətli olacaqsınız. Çünki istər-istəməz bu suala düzgün cavab verdikdə siz bu oyunun qalibi oldunuz. Siz Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyindən bu diplomu qazanırsınız. Həmçinin superfinalda da iştirak edəcəksiniz. Bu vəsiyyəni də qazandınız. Birazdan bir-iki dəqiqdən sonra ürək sözlərinizi deyəcəksiniz. Hazırlaşa bilərsiniz yavaş-yavaş. Hələlik isə mən bütün tamaşaçılarından xahiş edirəm. Digər iki iştirakçılarımızı biz alqışlayaq, gözəl qızlarımızı. Nilufər Zeynalzadəni biz alqışlayırıq. Tərtər Sabir Paşayev adlı Umudlu kənd məktəbindən gəlibdir. Kənd məktəbinin əlaçısıdır bizim Nilufər. Alqışlayaq bir daha onu. Qubadan gələn fizika, riyaziyyat və informatika təməllü liseyin təmsilçisi Roza Paşayevanı bizə alqışlayır ürəkdən. Qızlar, finala kimi gəldiniz, çatdınız, yaxşı da oynadınız, güclü oyunçusuz. Lakin diplomu qazanan məhz tağı oldu. Buyurun. Öz ürək sözlərinizi deyə bilərsiniz. Mən bu yarışmada iştirak etməyə uşaqlığımdan bəri arzulamışam və axırı ki, bu arzuma nail oldum və bu yarışmanı qazandım. Mən dəstəklərinə görə mənə izləyən bütün yaxınlarıma öz təşəkkürlərimi bildirirəm. Və 3 nömrəli orta məktəbə Bərdədə yerləşən həmin məktəbə biz salamlarımızı göndəririk. Müəllimlərinizə, direktorunuza təşəkkür edirik ki, bax siz məhz buradasınız, iştirak elədiniz və qalib gəldiniz. Və ümumiyyətlə, bütün doğmalarınıza, valideynlərinizə, ailənizə həm təşəkkür edirik, həm də təbrik edirik onları. Eyni zamanda sizə deyəcəyimiz bir sözlər var, həm zalda əyləşən tamaşaçılara, həm iştirakçılara, həm televiziya qarşısında, ekran qarşısında olan tamaşaçılarımıza və ümumiyyətlə, hər birimizə aiddir. Empatiya hissindən söhbət gedir. Onu demək istəyirəm ki, bizi yaşadanları mütləq şəkildə yaşatmaq bizim borcumuzdur, əziz dostlar. Yaşat fonduna hər ay cəmi 1 manat ödəsək belə, biz fonda dəstək vermiş olarıq. Əlbəttə ki, bu məbləğlə kifayətlənməyə bilərsiniz, yəni daha çox istəsəz ödəməyə edə bilərsiniz, kömək etmək istəsəz, amma hər halda hətta 1 manat ayda belə yetər. Təşəkkür edirik ki, bizimlə idiniz bugün və əziz dostlar, düz bir həftədən sonra yenidən İctimai Televiziyada Əlaçı olacaq!